Kavuz Zəhəri Düzə əgər üzə il, hoş gəlsən təzə il. Tezgə bizi sevindi, yolu izi sevindi, topaları göstərən. Dağı düzü sevindi. Ellər obalar şad olur, təzə ildə, təzə ildə, təzə arzular doğulur, təzə ildə, təzə ildə. Üzü güldü hər bir günü, tər budağın tər sümbülü, günlərin qədrini bilin təzə ildə, təzə ildə. Dolab bitir dünyadır, gör belə diyar hadır, bizim evi obanı, özün gəzər gəzər il, hoş gəlmişsə təzə il.